Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi tərəfindən Yaşlı Nəslin Təcrübəsindən Faydalanaq adlı layihə çərçivəsində növbəti tədbir Göyçay rayonunda keçirilib. Gənclər Yaşlı Nəslin Təcrübəsindən faydalanmağa çağırılıblar. Yaşlı nəslin təcrübəsindən faydalanaq adlı layihə çərçivəsində Göyçayda keçirilən tədbirdə dövlət ailə siyasətinin dəstəklənməsi, gənclərin yaşlılara hörmət ruhunda tərbiyə olunması, milli mənəvi və ümumbəşəri dəyərlərin qorunub saxlanılaraq gələcək nəsillərə ötürülməsi, yaşlılara hörmət kimi ənənələrin davam etdirilməsi məsələləri müzakirə olundu. Həmçinin Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədr müavini Sədaqət Qəhrəmanova gənclərin nikah məsələlərində və təhsilində yaşanan problemlərdən danışdı. Gəncləri yaşlı nəslin təcrübəsindən faydalanmağa çağırdı. Azərbaycan əhalisi arasında milli mənəvi dəyərlərin möhkəmlənməsi, əhalidə baş verən müəyyən problemlərin cərəyan etməsi, erkən yaşda qızların ərə verilməsi, onların təhsildən yayınması, gənclərin dində xurafata yuvarlanması və bunların hamısı əgər prezident administrasiyasını narahat eləyirsə və bu icra strukturları qarşısında danışır, bu barədə deyirsə, bu bizim hər birimizə bir güclü mesajdır. Sədaqət Qəhrəmanova onu da bildirdi ki, qarşıya qoyulan əsas məqsəd bölgələrdə yaşayan insanların gündəlik həyatında yaşanan problemlərin qarşısını almaq məqsədi ilə maarifləndirmə işini gücləndirməkdir. Bununla bağlı tədbirlərin də ardıcıl olaraq keçirilməsi planlaşdırılır. Şahin Qurbanzadə, Elçin Baxşalızadə, Vüqar Hacıyev, Göyçay.